və bu əslində bir ənənənin başlanğıcıdır. Bu ikinci forumda çıxış edən tüm moderatorlarına və ya üçüncü forumda çıxış edəcək tüm çıxışlarından xahiş edirəm. İlkin arxası nümunəsi bizim üçün bir nümunə olmalıdır. İlkin arxası bizim birinci forumda çıxışdı, ikinci forumda artıq Fırat Çöpə ilə birlikdə moderator və yeni bir diskusiyanın başlanğıcı qoymuşdur. Və bizim üçüncü forumda əsas hədəfimiz bu auditoriyanın bəlkə yarısını iş yoldaşlarımızla, öz işlərini, şirkətlərin rəsmiləri ilə rəsmlərini cəlb eləməkdir. Və indi ki, bu ənənəni bu il Fırat Çöpə və bizim Boxum Universitetindən professor dostumuz Artur Qodo edib və biz onlara hədiyəsi yola salmaq istəmirik. Bu bizim Azərbaycan ənənəmizdir. Bakıdan kiçik suvenir hədiyəmiz var. Və son olaraq da Impatex şirkətlər qrupu çox təşəkkür edirik. Onlar Azərbaycandan gəldilər, bizim tədbirə rəng qatdılar. Ülviyə xanımlıqla mənə çox təşəkkür edirəm. Vizyonumuza görə təşəkkür edirəm. Impatex şirkətlər qrupu Azərbaycanda Cəbrayıl rayonunda yeni mina axtaran maşınların istehsalı qruplar və bizə müraciət etmişlər birinci forumdan sonra ki, bizə bu zavodda işləyəcək insanlar lazımdır. Biz də dəvət edildik, onlar da bizi dəvəti qəbul edib, bugün burada gəldilər. Biz Fırat Çöpə və Artur Qodo hədiyəmizi təşkil etdikdən sonra qısa 3 dəqiqəlik bir çarx var və bununla da forumumuzun işi sona çatır. Çox təşəkkür edirəm gəldiyinizə görə, tədbirinizə qatdığınıza görə və son olaraq da 3-cü forumla bağlı bizim 260 nəfərin olduğu chat qrupumuz var. Aktiv olaq, 3-cü forumda kim özünü harada görürsə, dediyim kimi bəzi şərtlər var, bunların biri bir iş yoldaşı və yaxud da şirkət təmsilçisi gətirməklə biz Avropada yaşayan Azərbaycanlı mühəndislərik və buradakı know-how-ya tam sahib olub onu Azərbaycan türməsinə körpü rol oynayanlardır. Amma bunun üçün önəmli olan faktor növbəti forumda daha çox bizim Alman dostlarımızı burada görməkdir. Çox təşəkkür edirəm, minnətdaram. Fırat Çöpə işlərinizi bitirmək, Amerikan Geçən Fiziği